Abşeron rayon məhkəməsində sabiq deputat İlham Əliyevin inzibati məsuliyyətə cəlb edilməsi ilə bağlı məhkəmə prosesi keçirilib. Baxaraz xəbər verir ki, işə hakim Şövkət Nəcəfovanın sədrliyi ilə baxılıb. Qərara əsasən adı çəkilən şəxs İnzibati Xətalar Məcəlləsinin 211.1-ci epidemiya əleyhinə rejimin, sanitariya gigiyena və karantin rejimlərinin pozulmasına görə təqsirli bilinib. O 15 sutka müddətinə inzibati qaydada həbs edilib. Bundan başqa onun qudası Rövşən Mustafayev də 15 sutka müddətinə inzibati qaydada həbs olunub. Azərbaycanda koronavirus infeksiyasına 384 yeni yoluxma faktı qeyd alınıb, 160 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Baxaraza Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Son sutkada koronavirusdan 3 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 35.105 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 32.842 nəfər müalicə olunaraq sağalıb, 515 nəfər vəfat edib. 1748 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6557, bu günə qədər isə ümumilikdə 868345 test icra olunub. COVID-19 pandemiyasının yayılması və əhalinin sağlamlığının qorunması məqsədi ilə Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın tətbiq etdiyi karantin rejiminin tələblərini kobud surətdə pozduğuna görə Yeni Azərbaycan Partiyasının icra katibinin müavini Siyavuş Novruzova töhmət elan edilib. Baxaraz xəbər verir ki, bu barədə reporta yapım mətbuat xidmətindən məlumat verilib. Məlumatda bildirilib ki, Yeni Azərbaycan Partiyası partiyanın bütün üzvlərinin tətbiq edilən zəruri karantin rejiminin tələblərinə əməl etməyə, əhalinin sağlamlığına təhlükə yaradan əməllərə yol verməməyə çağırır.